Şuşa sakini Zamin Ağayev 28 ildən sonra Şuşadakı həyətində olub. Hisrəlini kövrələrək ifadə edən Şuşa sakininin bu görüntüləri sosial şəbəkələrdə paylaşılıb. Həmin görüntüləri sizə təqdim edirik. Ya almadı ya armut üstündə var meyvəsi bax. Məncə almadı. Birimizi almadı, birimizi almadı. Bunun bir gözəl şey olur. Görəm bəlkə dadına bax. Dönməsə taxtım al bax. Sən ha dırmıq da buna bax. Dırmığımız. Ay Allah, neçə ildən sonra bizim dırmıq. Buna bax. Özə bunun çubuğunu mən düzəltmişəm ha. Sən təsəmmə etsə bunun çubuğunu mən düzəltmişəm. Beləsinə öz boyuma uyğun bax. Uşaq idim. Baraca özümə uyğun tapıb dırmığı gətirmişdi. Mismarı da bax mən vurmuşam bax. Həmin o baraca mismarı buradan vurmuşam. Bunu belə taxtanı düzəltdim öz boyuma uyğun. Onu da uşaq idim da beləsinə. Ha ağlamaq tutuyum mən. İnanın sen bunu ben buralarda söyleyeyim. Ay Allah. Yaxşı. Ay şuna olsun yarabbim. Ben uşaklık durmakım ne bu? Bunu üzerlerimle düzeltmişim bak ben. Sana şükürler olsun ya. Gördüm evime geldim. Ağacı temizledim edemişim. Mühendisi seçirdi ola. Bayaktan oralar edirdim. Geldim. Tapdım öz durmağımı. Bununla ben buraları var bilen sürpren bizi izim ayarla sana kurdu. Mesul edem hala yavrum. Ay şurada olsun. Bunu halası bir yerime koyayım. Gözler özüzüne. Ha bunu göz, aparadım ben şeye Resul'a. Resul'a aparadım. Düş araba uşak baktı. Bu durumu ben düzeltmiştim özüm. Bundan hayatı belliydim. Temizledim. Böyle bu kalsın. Anlaştım sen sana getireyim ben.